Mələk, bəli. Salam aleykum və rəhmətullah və bərəkətuh. Yorulmuşam. Gel zibil yığılsın bayaqdan buralarda. Hə. Deyirəm ki, bu zibil var, hansı? Buradan o yanda. Gəldi abi, göstər. Bunun içində elman yoxdur? Yox. Niyə yoxdur? Razmerində deyil, ona görə. İndi bu toxunulmazlıq deyirlər. Aha. Heç peyğəmbərə belə toxunulmazlıq verilməyib. Ay sağ ol. Niyə? Çünki Peyğəmbərimiz Allahın salamı olsun. Kim? Səhabələr, sonra elə Peyğəmbərimizdən götürər. Aha. Peyğəmbərimiz nə gözəl olsun. Ay qız, danış. Quş uçur eləmə. Danış, danış. Allahımız buyurur ki, Peyğəmbərimizə, əgər sən yoldan atsan, kimə? Məsələn, 961 nömrəli telefon, sonra 590 92 22, aha. Ramin Yusufovun ağzına kim toxur, aha. Onun dəstəsi kim? Başda prezident aparatının Nailə adında arvad vardı, kim? Biləm, 2012-də. Aha. O fason şeylər var idi o vaxt. Prezidentin düşmənləri də onlar, həm də sizin, bəli. Onlar kimi Qureyş var idi, yəni fəsad törədənlər. Aha. Onlara qoşulmasın deyə, zibil yazın, hə, açılır var. Qoşulmasın deyə Allah Taala buyurur ki, Peyğəmbərimizə, əgər sən onların istəyini uysan, səni şah damarından tut, kəsərik. Yəni necə ayə mənası oydu, düzdür. Yəni heç peyğəmbərlərə belə, məsəl üçün, Yunus peyğəmbər, aha, neynədi? Səhv elədi, günah, bütün peyğəmbərlərin günahı var. Ay sağ ol. Bildirilir də Quranda. Allah Taala buyurur ki, elə o bəsdir. Peyğəmbərimizə nə buyurulub, onu da deyə Allah xətrinə söndür. Buyurulur. Bayaq dedim, həm də təkrar et. Bəli, bugün, hə, ki, nə axtarırsan, zibil qardaş, denə hələ ki, aha, əgər o da belə fəsad törətsəydi, ta da törədə bilməzdi, o ürəyi təmizdir. Onlara neynəsə, dəstək olsaydı mənası, nəsə, sənin yaddaşın yoxdur. Axır ki, onlara, yəni, onlarla inanmamalı idi. Aysa o, qəlbini satmamalı idi. Satmayırsa, aha, hətta belə. Çünki az zibil yığmaya danış. Deyirəm də ki, az zibil, sabah gəlib yığarsan, burada zibil çox. Hansı küçədir bu? Allah'a qurban olsun. Sabah inşallah gəlib burada zibillər. Ölməsəm qalsam daimi. Ağac, sabah gəlsin, burada sənin yanında. Bu nə qədər, ancaq siqaret atırlar ha. Siqaret bax doludur yerdə, göydə yox. Ağaçların arasında. Niyə siqaret atırlar?